əməllərlə bugün Aygünü Daşkəsəndən qarşıladıq. Aygüncü Əhmədova Daşkəsəndən gəlirdi. Qıstati mənə Daşkəsəndən çəkili otu gətirirdilər. Ondan sonra qəşəng güllər gətirirdilər. Bayaq deyirəm ki, Aygün yadına gəlir, mənə çəkili otu gül gətirirdiniz. Deyir, bal da gətirmişik də. Yaxşı, bəlkə mən balı demək istəmirəm. Bal da gətiriblər. Amma nə qədər verdikləri bal şirin olsa da, bizim verdiyimiz bal ondan da şirindir. Şükür Allah'a. 5 ildən sonra. Razı qaldınız? Çox sağ olun. Sözsüz nə deyil? 5 dedi. Ya hər yer yox. Mən yox, mən söz tapamıram demək. Ədəbiyyat müəllimi, dil ədəbiyyat müəllimi. Sözüm deyil. Amma mən sizdən qəşəng daha dilli, ədəbiyyatda sözlü, sazlı danışıram. Sizin elədiyinizin qarşısında ədəbiyyat Bəli. Sözlər hacizdir, doktor. Bizim yox, Rəbbimizin. şükür olmasın. Allahı haqq bilənin, Allahı rəhbər bilənin və onun elmini, Allahın elmini güclü və əbədi olduğunu bilən heç vaxt yanılmaz və büdrəməz. Ona nə qədər fırça atsalar, nə qədər təxribatlar eləsələr, nə qədər oyunlar durğuzsalar da Allah haqdır. Allah ədaləti ilə, rəhmanlığı ilə, rəhimliyi ilə, Allahlığı ilə o insanları müvəffəq edər. Şükür, siz də Allah dediniz, gəldiniz, can. Doktor, sizə deyiləsi çox sözlərimiz var, ürəyimiz doğrudur. Sadəcə olaraq Allahdan sizə həmişə arzu edirəm ki, sizin gülər yüz simanızı Allah bir xalqımızın üstündən əks eləmək. Çox sağ olun. Çox sağ olun. Kaş qardaşın üzünü görə bilərdiniz. Dil söz danışır, göz sevinç yaş tökür. Həqiqətən göz yaşı haqqında bir kitab yazmaq düşünürəm ki, göz yaşı hansı bir hökmləri özündə birləşdirən bir mayedir. Bax, onun qəmli adamın göz yaşını analiz eləsən, nə var onun içində? Sevincli adamın nə var içində? Kədər nə var? Həsəd nə var? Bu göz yaşlarının tərkibini araşdırmaq lazımdır. Bu böyük bir elmi işdir, bu elə belə bir şey deyil. Bunun üçün zaman və vaxt sərf eləmək lazımdır. Amma sizin göz yaşınız bugün sevinç göz yaşıdır. Çox sağ olun. Həmişə belə sevinçli göz yaşlarınız olsun. Göydə Allah yer etsin sana. Sağ olun. Allah sizi əsir Sağ olun dedəm. Hardan gəldilər? Azərbaycan xəritəsi görür, harasından. Bəli, 5 saat yol gəldilər, 6 saat yol gəldilər. Bıkmadan, tükənmədən. Amma biz Leyla Medikal yolu, o biri üzrdən gəlirdi, doktor yolumuz uzaqdır, deyirəm, haradasınız? Deyir, hansı, biraz daha ad demək istəməm hardan. Yəni, ayaqla geçən heç 10 dəqiqə deyil. Çox sağ olun, mənə böyük dəyər verdiniz. Çox sağ olun, məni belə dəyərli bildiniz. Çox sağ olun, arada turşudum, arada mən əsəbləşdim, siz onu rahat qəbul elədiniz. Əməliyyat elədim sizi, problemlərinizi dedim və razılaşdınız, gözlədiniz və uğurunuzu aldınız. Müalicələrimizlə, Allahın izni ilə və səbirləri ilə, qətiyyətləri ilə 5 ildən sonra bu cütlüklə valideyn olduq, şükür. İnşallah salamat qucağınıza alırsınız. Təbrik edirəm sizi. Sağ olun, sağ olun. Sizə